keçək, müəllimlər. Namazov çalışmalar kitabından səhifə 5-in izahına. Baxaq 24-cü sualımıza. Deyir ki, fiqurların yerinə uyğun rəqəmləri yazın. Aha, lap yaxşı. Nədir? 1-ci də 214-ün üstünə 563 gəliblər. Qrafala yazılır. Deməli biz bunu toplayırıq, qrafanı tapaq. 4-ün üstünə 3, 7 yazaram bura 7. 1-in üstünə 6, 7 2-nin də üstünə 5 7. Deməli bizim qrafalarımız 3 qrafamız 7 olur. Yazıram bura 7, 7 7 hər birinə. İndi mən 777-dən çıxaram 333-ü, taparam üçbucaqları. Görək üçbucağımız neçəsidir. 7-dən 3 çıxıram 4, 7-dən 3 çıxırıq 4, 7-dən də 3 çıxırıq 4. Deməli bizim kvadratlarımız oldu 7, üçbucağımız oldu 4. Gəlirəm burda 7-dən 3 çıxırıq ikinci hissədə. 7-dən 3 çıxırıq 4. 2-dən 4 çıxmaq olmaz. 8-dən birim verdik, olur 12. 12-dən 4 çıxırıq 8. Səkiz. 8-dən də 2 çıxırıq burda. Yox, birim vermişdik bura. 7-dən də 2 çıxırıq 5. Deməli 584. Kvadratımız oldu 5, üçbucaqımız oldu 8, dairəmiz də oldu 4. Deməli indi biz 584-ün üzərinə gəlirik 261-i. Nə 4-ün üstünə 1 gələrək edər 5. Gördünüz burdakı qrafamla burada buran cavabı eynil oldu qrafalarımız. 8-in üstünə 6 gəlirik 14. 4 yazdıq, 1 yaddı. 5-in üstünə 2 gəlirik 7, yadda da 1 8. Gördünüz burada da bu cavabda da, yəni üç bu cavabımız etdi 8 üstdədir. Dairələrimiz etdi 4, kvadratlarımız etdi 5. İndi isə baxaq üçüncüyə. Nədir üstdə? 216 + 533, dairə, üçbucaq, kvadrat. İndi biz tapaq görək dairə, üçbucaq, kvadratımızın cavabları neçədə? 6-nın üstünə 3, 9. 1-in üstünə 3, 4. 2-nin də üstünə 5, 7. Daha sonra yazıram burda 7 üçbucağın yerinə 4 kvadratın yerinə də 9. 749-dan çıxıram 252-ni. 9-dan 2, 7. 4-dən 5 çıxmaq olmaz. 7-dən 1-in verdik. 14-dən 5, 9. Burda qaldı da 6. Çünki 1-in 4-ə vermişdik. 6-dan da 2 çıxırıq, qalır 4. İndi isə keçək 25-ci sualımızın izahına. 25 nə nədir? 84 * 36 / 4. Deyək, bunun cavabını hesablayın. Mən hər variantdan birini edim, digərlərini özünüz edərsiz baxıb. Yəni çox güman ki, bilirsiniz özünüz. Yəni yenə də mən hərəsindən birini edim. 84 * 36. İlk öncə 84-ün üstünə 36 gələrəm, çünki birinci mötərizəniçin edirik. Cavabını yazaram. Neçə idi? 84-ün üstünə 36 gələndə 120. 120-ni də bölərəm, bölərəm 4-ə. Bərabərdir. 120-ni də 4-ə böləndə düşür 30. İndi keçək buna. 240-dan çıxırıq 36-nı. 240 - 96-nı. 240-dan 96, 240 96 çıxıram, düşər 144. Bu da bölünsün. 144 böl 8 = 144-dən də 144 də 8-ə bölündə düşür 18. Buradan da 1-i edim. = 350-dən 217-ni çıxaram. Neçə elir 350-dən 217 çıxanda? Düşür 133 bölünsün 7. 133-ü də 7-yə böləndə düşür 1 dəfə 19. Deməli 19. Digərlərini məlum edirsiniz, özünüz edərsiz. İndi 26-nın izahını verim mən sizə. Baxaq 26-ya. 26-nı da şikahi verim. Yəni nə isə başa düşməsəz, nə isə qaranlıq qalsa, qorpatasız yenidən izahım verərəm. Burda nədir? Biz ilk öncə mötərizə yoxdur. Deməli 120-ni bölərik 5-ə, düşər neçə 20 4. 24-ün üstünə 56 gələrək alarıq cavabı. Burada da ilk öncə vurmamı edərik. 9-u vuraq 8-ə 72. 72-dən də çıxarıq 41-i. Bu hissədə üçüncü də 448-i ilk öncə bölərik 8-ə, daha sonra 232-dən çıxarıq aldığımız cavabı. Burada isə birinci bölmə. 84-ü bölərəm 4-ə 21, üzərinə gələrəm 117-ni. Burada da ilk çevrənin altını vururam 5-ə 35 165-in üzərinə gələrəm 35-i. Burada 144-ü bölərəm 9-a, aldığım cavabın üzərinə də gələrəm 216-nı. Burada da ilk öncə, yəni birinci edərəm 8 * 9 72-ni, sonra 316-dan çıxaram 72-ni. Daha sonra 224-ü bölərəm 7-yə. Birinci bunu edərəm, cavab alaram, ondan sonra aldığım cavabını səninə gələrəm 167-ni. Daha sonra burada 3-cü 96-nı bölərəm 6-ya, düşər 16. 319-dan da çıxaram 16-nı. Deməli düşər 303. Yəni bu qaydalan davam edirik. İndi keçək biz 27. 27-ci tapşırığımsa. Nə deyir? Deyək 1-ci nə idi? X x yeah. x vur 6 = 42 üstdə 36. Deməli x vur 6. Burada bizim məqsəlimiz nəcisdir x. Yəni x-i tapmaq üçün mən ilk öncə buranı toplayıram, sadələşdirirəm. Nə qalar? x vur 6 = 42-nin də üstlərinə gələrəm 36-nı. 8 bu da düşür 78 x də bərabərdir. Yəni burada məhsulumuzu tapırıq. Məhsul tapmaq üçün burada vırmadı. Bu zaman vurma da necə edilir? Vuruq vuruq hasil. Vuruğu tapmaq üçün biz hasilimizi, yəni 78-i bölərik 6-ya. x də bərabərdir 78-i 6-ya böləndə 13. 13 düşür. İndi baxaq ikinciyə. 2-ciyə baxaq. Yazıq. x bölünsün 6 bərabərdir 83 - 48. Deməli, yenə də burada məhzulumuzdur. Məhzul olan hissəni yazaram, x bölü 6-nı yazaram. 83-dən çıxaram 48-i. Düşər 5, 13-dən 8 çıxırıq. 5 burada da qaldı 7. 7-dən də 4 çıxaram 3. İndi x də bərabərdir. Bu nədir? Bölünən, bölən, qismət. Demək, bölənəni tapmaq üçün biz nə edirdik? Qismətimizi bölənə vururuq. Yəni 30 beşi vuraram 6-ya. O da x də bərabərdir 6 dəfə 5 30, 0 yazaram, 3 yadda. 6 dəfə 3 18, yadda da 3. 21 21 düşər 210. İndi keçək. Yazaq ikinci hissədəki 144 bölünsün x = 45 - 36. 45 - 36. Deməli, yazara məçul olan hissəni, yəni bu hissəni olduğu kimi yazırıq. 144 bölünsün Ikiz, çıxaram, yəni, x = 45-36 çıxaram düşə 9. Burdan da məhzulumuzu, yəni x-i necə tapara? Deməli, bölünən, bölən, qismətdir. Yəni 144 bölünən x bölə 9 də bizim qismətimiz. Burda böl böləni tapmaq üçün nə edirik? Bölünəni qismətə bölürük. Yəni 144-ü bölərəm 9-a. Bu da düşə cavabı 16. İndi baxaq buna. Deyir 9x x = 117 - 18. Bunu necə edərəm? Yazaram. Məçul olan hissə hansı hissədir? 9v x = yazaram 117-dən çıxaram 18-i. 117-dən 18, 117 18 çıxarkən 7-dən 8 çıxmaq olmur. 1-i verirəm bura. 17-dən çıxaram 8, yazaram 9. Burda qaldı 0. 0-dan 1 çıxmaq olmaz. Ona görə 1-i verirəm bura, qalır 10. Ondan da 1 çıxıram, qalır 9. Deməli oldu cavab 99. İndi burda mən məhsulumu, yəni x-imi tapıram. x də bərabərdir vuruq vuruq hasil. Deməli biz vuruğumuzun birini tapmaq üçün nə etməliyik? Hasili 99-u bölməliyik 9-a. x də bərabərdir 99-u bölərik 9-a, düşər 11. İndi keçək buna. 5x = 191 - 36 yazaram. 5 vursun x, yəni məçul olan hissəni olduğu kimi yazaram. 191-dən çıxıram 36-nı. 1-dən 6 çıxa bilmirik. Ona görə də 9-dan 1-in verərəm bura. Olar 11. 11-dən 6 çıxıram 5. Yazaram bura 5-i. Burda qaldı 8. 8-dən 3 çıxıram, 5, 1 də durur yerində. Deməli 155. İndi burda mən x-i tapmaq üçün nə edirəm? 155-i baxın vuruq-vuruq hasil, yəni 5 vuruğumuzun biri, x vuruğumuzun biri 155 də hasil. Deməli biz vuruğumuzu tapmaq üçün nə edirik? 155-i bölərik 5-ə. O da x də bərabərdir düşən 30 1 31 İndi isə baxaq növbəti tənliyə. Nədir? x/7 = 33^41. Yazaram burada. Məcəl olan hissəni olduğu kimi yazaram. x bölünsün deyəniz. x bölünsün 7-ni yazaram = 33-ün üstünə gələrəm 41-i. Neçə edər? 74. İndi nə edirəm? Baxın, burada bölünən, bölən, qismət. Biz bölünəni tapmaq üçün, yəni x-i tapmaq üçün nə edirəm? 74-ü vuraram vuraram 7-yə. x də bərabərdir, yəni məhsulumuz bərabər edə Mətləmlərs bərabər olar. 74-ü vuraram 7-yə. 7 dəfə 4 28, 8-i yazaram. 2-yə də 7 dəfə 7 49, 2 də yadda 51. Deməli cavabımız necə oldu? 518. Baxaq indi 28-ə. Nədir? x + 48 = 53 olarsa 585/x^722 ifadəsinin qiymətini tapın. İlk öncə mən burdan bu tənlikdən x-imi tapara, gətirərəm bu ifadədə x-in yerinə aldığımız cavabı qoyub ifadəmizi tapaq. Yazsaq bunu x^4800 = 53. Burdan x-i tapaq. Necə olar? x = 53 Çıx, -48. X də bərabərdir 53-dən 48 çıxanda 5. Deməli mən x-imi tapdım 5. İndi gətirərəm bu ifadəmi yazım bura. 585 bölünsün x üstə gəl, 722. Bərabər. İndi burada adi qaydana x-in yerinə 5 qoyuram. Necə olur onda? 585 bölünsün 5 üstə gəl, 722 = 585-i bölərəm 5-ə düşər 117 üzərinə də gələrəm 722-ni cavabı da edər 117-nin üstünə 722 gələndə deməli 839 Oxuyaq 29-u. 29-da nə deyir? deyir? 3 ədədin cəmi neçə 923-dür. Lap yaxşı yazaram. Cəmi 923. Deməli bizim 3 dənə ədədimiz var. 1 2 3. Burda qeyd eləmişəm. Cəmi neçə oldu bunun? 923 deyək ki, birinci ədəd ən böyük iki rəqəmli ədəd. Bizim ən böyük iki rəqəmli ədədimiz hansıdır? Ən böyük rəqəm 9 olduğu üçün 2 dənə yazıram 9. Yəni 99. İkinci ədəd isə rəqəmləri müxtəlif olan ən kiçik üç rəqəmli ədəd. Deməli, rəqəmləri müxtəlif olsun, həm də ən kiçiyi olsun, özü də üç rəqəmli olsun. Yazaraq 0-la başı ən kiçik rəqəmimiz bizim 0-dır. Ancaq mən burada 0-ı yaza bilmərəm. Çünki 0-la heç bir ədəd başlamır. Ona görə də ilk öncə yazaram 1-i, ən kiçik ədədlərimi düzdürəm. Rəqəmləri ancaq müxtəlif olsun. 1-dən sonra yazaram 0-ı. 1-dən sonra yazaram 0-ı, deməli silin 1-də yazsam 0 Bir də yazaram 2-ni. Çünki bunun yanına 1 yaza bilmərəm. Çünki bizə dedilər ki, rəqəmlər müxtəlif olsun. Ona görə də olur 102, yəni 102. Deməli, ikinci ədəd rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli ədəd. Yazdım mı? Bizim nəyi soruşur? Deyir, üçüncü ədədi tapın. Üçü də bilmədiyimiz üçün qoyaram x. İndi burdan üçüncü ədədi biz necə tapaırıq? Yəni burdan mən tənliyimi düzəldərəm. 3 dənə ədədimiz var. 99, 102, bir də x. Bu üçünü toplayıram, bərabər edirəm 923-ə. Yazaq buradan. 99 üstə 102 üstə x = 923. Demə bu 102 çox əybəzə düşdü. 102 Deməli 99-un üstünə 102-ni gəlirəm. İlk öncə tənliyi həll edərkən sadələşdirmək lazımdır. 99-un üstünə gəlirəm 102-ni. Edit 201 + x = 923. Burdan x-i necə tapırıq? 923-dən çıxırıq 201-i. Deməli 923-dən 201-i də çıxan da cavabımız eləyir, yəni x-imiz eləyir. 722. Deməli, bizim üçüncü ədədimiz neçə oldu? 722. Ximiz, yəni bərabər oldu 722-yə. İndi isə baxaq 30-a. Nədir? Deyir ki, məhsul ədədi, yəni məhsul ədəd nədir? Bilmirik nədirsə. Onun yerinə qoyuram x-i. Məhsul ədədi 9-a vursaq, vurulsun 9. Ha, sil. Yəni cavabımız neçəyə bərabər olar? 215 və 35 ədədlərinin fərqinə bərabər olar. Yəni 215 - fərqi 35. Bu da adi bir tənlik alındı. Deyir ki, məxsul ədədi tapın. Yəni x-i tapın. x vurulsun 9 olan hissəni yazaram, çünki bunu sadələşdirəcəm. 215-dən çıxacam 35-i. Bu da düşər 100 80. Burdan da x-i necə taparıq? x bərabərdir vuruq vuruq hasil. Vuruğun birini tapmaq üçün nəyin edirik? 180-i bölərik 9-a. x də bərabərdir 20. Deməli bizim məhsul ədədimiz neçə oldu? 20. Doğrudan da 20-ni vursaq 9-u edər 180, 215-dən də 35 çıxanda 180. Hər iki tərəfimiz olur 180. Deməli bərabərliyimiz doğru olur. Deməli bizim məhsul ədədimiz neçə oldu? 20. İndi baxaq 31-ə. Oxuyaq oh, ilk öncə. Deyək ki, 477 ədədini məhsul ədədə bölsək, yəni x-ə bölsək, qismət 193 və 184 ədədlərinin fərqinə bərabər olar. İndi quraq tənliyimizi. Nədir? 477 ədədini məçhul ədədə bölsə, yazırım. 477 bölünsün məçhul ədədimiz neçədir? x, yəni bilmirik. Deməli, qismətimiz nəyə bərabər olar? 193-nə 184-ün fərqinə. Yəni y yazıram 193 -sün 184. Deməli bu tənliyi həll etməyi üçün məçhul olan hissəni yazıram. 477 / x = 193-dən çıxıram 184-ü. Bu da neçə eləyir? 9. Deməli indi bizim burada tənliyimizə 477 / x = 9. Deməli bölünən, bölən, qismət. 477 bölənimiz x bölənmiz 9 da bizim qismətimiz. İndi biz burdan x-i tapmaq üçün nə edirik? Bölən x bizim bölənmizdir. Yəni böləni tapmaq üçün nə edirik? Bölünəni qismətə bölürük. Yəni 477-ni bölərik 9-a. x də bərabərdir 477-ni 9-a böləndə 53 baxaq 32-yə. Nə deyir? Deyir ki, 8 eyni stola 64 manat verdilər. Lap yaxşı. Deməli 8 dənə stola veriblər neçə manat? 64 manat. Yaxşı, biz bilirik ki, bula 8, yəni 8 stola veriblər bu 64 manatı. Bizə lazımdır bir stolu tapmaq. Bəs bir stolumuz neçədir? Bir stol. Yazaq, bir stol. Bir stolumuzun neçə taparam mən? 64-ü bölərəm 8-ə. 64 böl 8 = 8. Deməli bizim bir stolumuz neçə manat oldu? 8 manat. Yəni 8 stolu alıblar 64 manata. Bəs birini neçəyə alıblar? Birini tapmaq üçün mən obji verdiyim pulu, yəni 64 manatımı bölərəm 8-ə, taparam bir stolun qiymətini. Bunu da böldüm, tapdım mən bir stolun qiymətini. Deməli mən bir stolu 8 manata almışam. Gedib mən mağazadan 24 stol alsam neçə manat verərəm? Bunu necə hesablayım? 24-ü vuraram, bir stolum neçə? Bir stol neçəyə alındı? 8-ə. 24-ü vuraram 8-ə. 24-ü də 8-ə vuran da düşür 192. Deməli mən 24 stol almaq üçün 192 manat mağazaya pul ödəməliyəm. Baxaq 33-ə. 33-də nədir? Deyil, bir fəhlə 5 saatda 80, o biri isə 4 saatda 128 detal hazırladı. Deyil, ikinci fəhlə birinci 1 bir saatda birincidən neçə detal çox hazırladı? Deməli, bizə nə ver? Deyil ki, bir fəhlə 5 saatda 80 detal. Deməli, fəhləmizin biri 5 saatda, yəni neçə detal hazırlayır? 80 detal. Yaxşı, 5 saatda 80 detal hazırlayırsa Bir saatda neçə detal hazırlayır? Bir saatda. Deyən sıxışmaz, belə. Bir saatın tapmaq üçün nə edərəm? 80-i bölürük 5-ə. Deməli, bir saatda neçə detal hazırlayır? 80-i 5-ə böləndə 16 detal. Yəni bir saatda 16 detal hazırladı. 16 detal. İndi keçərəm ikinci təhlilə. Deyir ki, o biri isə 4 saatda, yəni 4 saatda neçə detal? 128 detal hazırladı. 4 saatda 128 detal. Yaxşı, bu 4 saatda 128 detal hazırlayıb. Bəs 1 saatda neçə detal hazırlayıb? Bu zaman nəyini yerəb? Yenə də 128 detalımı bölərəm 4 saata. Bu da düşə. 128-i bölərik 4-ə 32. Deməli, ikinci fərlə 1 saatda 1 saatımıza 32-di, yəni. Hə, 32. Deməli, ikinci fərlə 1 saatda neçə detal hazırladı? 32 detal hazırladı. İndi nə deyir bizə? Deyir, ikinci fərlə, yəni ikinci hansıdırsa, 32 detal hazırlayan fərlə. Birinci Bir saatda birincidən neçə detal çox hazırladı? Deməli, bir saatda bizim ikinci fərhləyimiz 32 detal hazırlamışdı. Birinci fərhləmiz 16 detal hazırlamışdı. 32-dən çıxıram 16-nı, qalar 16. Deməli, bizim ikinci fərhləmiz birinci fərhləmizdən 16 detal çox hazırlayıb baxaq 34-ə. 34-də nə deyir? Deyir bazada 252 sentlil kartof var idi. Nə qədər kartof var idi? 252. Yox, bunun üzərindən yazdı, məsələn oxuyamcım. Deməli 252 sentlil kartof var idi. Deyir ki, bazaya daha 48 sentlil kartof gətirdilər. Deməli 252 var idi, üstərinə gətirdilər, üstəlik 48. Nə qədər oldu bazada? 0. 0 toplayanda 300. Deməli 300 sentimiz nəymiz oldu? Kartofumuz oldu. Deyək ki bütün kartofu, yəni nə qədər oldu? 300-ü. 300-ü, yəni bütün kartofu 6 tələbə məğazası arasında bərabər böltdülər. Yəni bizim 300 kq kartof sentimiz var idi. Bunu 6 dənə mağazaya yəni, payladılar. Bölərəm 6-ya. Düşər 300-ü də 6-ya böləndə 50. Deməli, hər mağazə neçə sentlilə kartof düşdü? Yəni hər 6300 sentlik kartofu 6 mağazə arasında bölüblər, hər mağazənin bu zaman 50 sentlik kartof düşür. Baxaq 35-i. 35-də nədir? Deyil, ata 4 kq alma alıb 6 manat verdi. İlkinci mən 6 manatımızı sevirlərəm qəpiyə. Yəni 4 kq almaya 6 manat verib. Deməli 4 kq-nı 6 manat veribsə, mən tapmaq istəyirəm burada 1 kq-ı. La 1 kq-ı necə taparam? 600-ü bölərəm 4-ə düşək 150. Deməli ata 1 kq almaya 150 qəpiyə verib. Yəni 1 manat 50 qəpiyə pul verib almaya. Bu oldu alma. Yazım qabağından alma. İndi nədir? Deyir ki, 1 kq armud 1 kq almadan 50 qəpiy baha olarsa, yəni armudumuz alma neçə oldu? Almamız 1 man 50 qəpiy, yəni 150. Üzərinə gələrəm armudu tapmaq üçün. Axı deyir 1 kq armud 1 kq almadan 50 qəpiy bahadır. Yəni üzərinə gələrəm 50-ni. Neçə edər? 200, yəni 2 manat. Bu da oldu bizim armudumuz. Armud. İndi biz də nə soruşur? Deyir ki, ata 8 kq armuda neçə manat verər? Deməli, 1 kq armudun qiymətini tapdım mən 200, yəni 2 manat. Manata çevirəndə 2 manat. Bizə də manatla soruşur. 8 kq armuda neçə manat verər? 8-i də vurara 2 manata. Deməli 16. Deməli 16 manat pul verir. Burda deyəs müəllimə ikini hardan aldı? Axı burda 200 qəpikdir. Bu 200 qəpiyi çevirəndə manata 200-i bölərik 100-ə düşər 2. 8-i də vurarıq 2-yə düşər 16 manat. Deməli ata 8 kq armuddan verər 16 manat.